Bugün əziz həmvətənlərim, bugün. Mən burada çox şey göstərə bilərəm, çox şey göstərə bilərəm. Bugün. Sahil Babayev, bax burada deyirəm, Sahil Babayev və Mabini, o pul köçürmə, pensiyalar köçürmə üzrə rəis, yəni Mabini bir yerdə olublar. Sahil Babayev və Mabini bir yerdə olublar. Yeyiblər, içiblər. Sahil Babayev və Mabini. Səhər-səhər. Bildiyim qədərindən, deyəsən, xaçdan araq içiblər də yaxşı baxalaraq. Deməli, Sahil Babayev, erməni Sahil Babayev, Manusyanın oğlu, əmək və əhalini, dəmək və əhalini sosial müdafiə naziri Sahil Babayev və Mabini yeyib içiblər araqdan, nə bilim, viskidən. Və deyiblər ki, gəl xalqı sikimizə dolayaq. Açıq deyirəm mən sizə. Gəl xalqı sikimizə dolayaq. Sahil Babayev deyibdi. Və deyiblər nə tərdə dolayaq? Dava ilə hamı deyib pensiya gələn kimi, pensiya eşidən kimi hamı bankların qabağına yığılır. Eləmi elə. Deməli, gəl xəbər paylaşaq ki, sən denən ki, pensiyalar köçürüldü. Hamı geçsin soyuqda, bir sutka, iki sutka gözləsin qapının ağzında, pulu köçürməyək. Köçürməyək. Baxın. Baxın. Trend saytından doğru xəbər Azərbaycan kanalına verilən son dəqiqə məlumata görə bugün Bakı, Sumqayıt və Abşeron rayonları üzrə yanvar ayının pensiya ödənişləri verilərək yekunlaşdırılıb. Bu barədə Dövlət Sosial Müdafiə Fondunun sədri Himalay Məmişov keçirdiyi mətbuat konfransında açıqlama yayıb. Bildirilib ki, güzəşli şərtlərlə pensiya hüququna malik olan şəxslərin pensiyaları da qrafik üzrə hissə-hissə ödəniləcək. Baxın, Bakı, Sumqayıt rayonlar çəkdi, hansı rayonlar dedi pensiya ödənilirdi, elə mi? Dedi. Bax, saat haçan xəbər yayılıb 10 saat. 10 saat burada göstərirsə, deməli 11 saat qabaq yayılan. 11 saat qabaq. 11 saat qabaq, yəni səhər saatlarında, səhər tezdəndən, içiblər xaçdan, vurublar araqdan, deyib, Sahil Babayev deyib ki, xalqı sikimizə dolayaq. Mavi nə deyib? Sən davay deyilən ki, pensiyalar ödənilir, cəmağı soyuqda qalsın. Bax, elə deyib, bax, elə gülüblər. Oradan adamlar çatdırır, xüsusi xidmət orqanları hər yerdə var. Neysə, və çıxır, bu deyir ki, Mavin deyir ki, pensiyalar ödəndi. Pensiya ödəndi, Bakı, nə bilim, Sumqayıt, nə bilim, İran bir neçə yer satır, bölgə sayır. Amma pensiya ödəndi deyib, hamısı ödənəcək, hamı gelir, bütün Azərbaycan gelir axı pensiya, şey, bankomatın qabağına. Təsəvvür edin, axşam bu saat neçədir, bu dəqiqə, hələ pensiya ödənilməyib, nə Bakıda, nə Sumqayıtda, nə də heç yerdə. Bu dəqiqə də pensiya ödənilməyibdir. Yazın da, burada yazın. Nə rayonlarda, nə Sumqayıtda, nə Bakıda. Bu saatda ödənilmiş səhər tezdəndən cəmaatı, yaşlı-yaşlı kişiləri, qoca qadınları, əlilləri, kimsəsizləri, ağbirçəkləri yığıblar. Bax, soyuqda bir sutqadır saxlayırlar bu yolda. Bir sutqaya çatır. Dəyərli həmvətən. Erməni mənim xalqımı doluyor. Özəl, açıq deyib, ha, gəl xalqı sikimizə deyir doluyaq. Başlayıb xalqı dolamağa. Təsəvvür edirsiniz. Mən burada yazın da burada. Bölgələr, Sumqayıt, Bakı. Pensiya köçdü mü? Yazın. Köçübsə saat neçədə köçüb? Mənə məlumat elə belə yerdən gəlmir. Mən görürsün, nədər əminlikdən var. Mən efirə çıxmamışdan qabaq danışdım. Hələ də köçməyib pensiya. Budur, bax, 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 bax. Paylaşdılar, dəyərləmədən. Budur, bax, paylaşdılar. Burada bütün hamı, yanvar ayına pensiya verildi. Bax, paylaşıb, bax, bütün saytlar paylaşdı. Paylaşdı. Hələ də pensiya verilməyib. Efirdən qabaq mən dəqiqləşdirmişdim. İndi sizə soruşuram, verilib deyə yazın özünüz. Qardaş, bilirsiniz nətərdir? Dəhşətdir, dəhşət. Dünyanın harasından bak bir dənə mədiyin Almaniyada, Fransada. Ay Fransa, Almaniyada qoyun qırağa, ay qadan alayım, qoy qırağa. Ən gerdə qalmış dediyiniz Ermənistanda, Tacikistanda, Özbək, Türkmen, Qırğız, Qazaq hamısı bir kardeş bu devletlərdə. Belarusiyada, Beyaz Rusiyada, Çornoy Rusiyada, Ukraynada. Ay bak dünyanın harasında pensiya veriləndə deyirlər şad xəbər, pensiya verildi. Sanki o pensiyonu verirlər, İlham sanki cibindən çıxardı və əlavə pul verir. Amma burada hamı yazır, pensiya hələ də verilməyib. Sahil Babayev xalqı piyan olub sikinə doluyub. Birincisi, ikincisi, laf deyək ki, bunu qoyaq qırağa, bu başqa şey. Amma hər ay pensiya veriləndə paylaşılır, çox vaxtı paylaşılan da olur, paylaşılmayan da olur. Ümumiyyətcə, bu nə biabırçılıqdır? Bəzi vaxtlar bilmirəm, bəzi vaxtlar mənim qabağıma keçirdən TikTok edirəm, hökumət sukaları, hökumət kanalları, şad xəbər, pensiyalar verildi. Bu nə xəbərdir? Bu şad xəbər nədir? Bunu nə danışırsınız? Dünyanın harasında belə xəbər verirlər ki, şad xəbər kimi. Bu da bax, hamı yazır ki, pensiya verilməyib. Verilməyib, nə Bakıda verilməyib, nə Sumqayıtda, nə də heç bir yerdə. Bəs niyə xalq aldadı bu soyuqda saxlayırsınız, hə? Qəhbənin balası. İndi mən Sahil Babayevin, onun o mavinlərinin, o pensiya zorlu rəhbərlərinin hamısını it zəncirindən bankomatların qabağına bağlamasam qışın marozunda, mən qəhbənin balasıyam. Sabah hökumət dəyişsin, ya mən olacam, ya indi mənim istədiyim kimsə olacaqdır. Mən təlim tərbiyə işi mənlik olacaq, narator, təmizlik işi mənlik olacaq. Elə baş təmizləyirəm, elə xaç təmizləyirəm, elə ev təmizləyirəm ki, heç bir xanım məni kimi təmizkar ola bilməz. Çünki mənim bacım olmayıbdır,
Körpəlikdən evin bütün təmizliyi, yemək pişirmə, hər şey mən görmüşəm.